Onların üstünün heman yoğmaları, fəqirələrin içində yaranan xoşqəsri törəmələrdir. Törəmələr kimi təsnif olunsa da, damardan ibarət bir strukturlardır. Bel ağrısı olan xəstələrin MRT müayinəsində tez-tez rast gəlinir və xəstələri narahat edən bir mövzudur. Nadir hallarda hemangiomalar çox böyük ola bilir, fəqərə cisimlərini yox, fəqərənin arxa elementlərini tuta bilir. Bu hallarda yumşalmış fəqərə sına bilir və onurğa beyinin sıxılması nəticəsində hər hansı bir fəsadlar yaranır. Bunlar çox nadir hallarda olur. Bunlar yoxdursa, hemangiomalar kiçikdirsə, fəqərə cisimlərində yerləşirsə, əməliyyata, müalicəyə və heç bir narahatçılığa səbəb yoxdur.